İnsan hələ ana bətnindəykən səsi yaşamağa başlayır və dünyadan köçəndə də gözlərini işığa yumsa da hələ bir müddət səsi eşidir. Deməli, səsin ömrü bizim həyatımızın zamanından böyükdür. Səs bizdən çox yaşayır və səs nə var ki, əbədi yaşayır. Səsi ilə əbədi yaşayan Əhmədova Firəngiz Yusif qızı 23 sentyabr 1928-ci ildə Bakıda anadan olmuşdur. 1955-ci ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirmişdir. 1946-1951-ci illərdə Azərbaycan Radiosu xorunun, 1951-1988-ci illərdə isə Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti olmuşdur. Azərbaycan, Rus və Qərbi Avropa bəstəkarlarının operalarında çıxış etmişdir.